Qırılması haqqında onun səslənməsi, haray çəkməsi, inanınız ki, bəlkə siz də bunu bilirsiniz, kütləvi informasiya vasitələrində bu dəfələrlə təbliğ olunubdur. Ondan sonra qərar qəbul olundu, əvvəllər adlanırdı Meşə Təsərrüfatı İdarəsi. Yəni sonralar qanunla, sərəncamla adlandı Meşələrin Bərpası və Mühafizəsi İdarəsi. Yəni bu nə deməkdir? Meşələrin qırılmasının qarşısını almaq deməkdir. Əvvəllər əgər yer ayırıb ağac əhalinin tələbatını oduncağa ödəmək məqsədi ilə bundan istifadə olunursa, bu da tamamilə mən deyərdim ki, qarşısı alındı. Buna, lakin buna baxmayaraq, bugün davam edir. İndi yuxarıdaq kəndini yaşayan insan əgər qaz yoxsa, digər vasitələr, qızdırıcı vasitələr yoxsa, bu ağacı kəsməlidir. Hansı yolla? Qanunu, qanunsuz yolla. Amma bunun qarşısını alınması üçün mübarizə gedir. Amma bu günləri xatırladaq ki, bu yaxınlarda Qəşrəş kəndinə qaz çəkildi. Yəni planlaşdırılıb ki, Xılanıq kəndinə də qaz çəkilsin. Əgər qazlaşma başa çatmış olsa, sözsüz ki, meşələrin qırılması qarşısı tamamilə alınacaqdır. Bu da ekoloji tarazlığın bərpa olunmasını getirib çıxaracaqdır. Mən Sabir müəllimin sözünə qüvvət olaraq bir neçə kəlmə də mən əlavə eləmək istəyərdim ki, biz bu aksiya nəticəsində əkdiyimiz qoz, şavalt ağacları torpaq sürüşmələrinin qarşısını almaqla bərabər həm də kasıbçılığın aradan qaldırılmasına xidmət göstərəcək. Yəni sakinlərin müəyyən mənada kasıbçılığın aradan qaldırılmasına xidmət göstərəcək. Yəni sakinlər müəyyən mənada qoz, fındıqdır bu bazarlara istədiyi, yəni onların büdcələrin formalaşmasına kömək edəcək bu. Aydındır. Mən istərdim həmin məsələyə toxunaq. Yəni bu təbiət, yəni meşələrin ağacların kəsilməsi, müəyyəndə heyvanların orada otarılması sürüşmələrə səbəb olan amillərdir. Müəyyəndə. Amma elə ərazilər də var ki, orada ümumiyyətlə meşə yəni əvvəldən də olmayıb, dağlıq ərazidir, orada ağacların bitməsi mümkün deyil. Məsələn, sonuncu dəfə Əlik kəndində səhv edərəm, sürüşmə zonası elə bir yerdir ki, orada yəni ağac əkilməsi, ağacların olması mümkün bir yerdir. Bəlkə sakinlər elə yerlərdə məskunlaşıb ki, həmin zonalar sürüşmə zonasıdır. Yox, indi bildiyimiz kimi həmin ərazilərdə, hansı ki sizin buyurduğunuz dediyiniz kimi ki, o ərazilərdə çılpaqlı ot, heç ağac yoxdur. Bunun nə səbəb ola bilər? Düzdür, meşələr o səviyyədə qırılmır. Onu heç kəs deyə bilməz. Çünki 2010-cu ilə kimi və ondan sonra Ekologiya Nazirliyi yaranıb. Həmin dövrdən bu tərəfə meşələrdə belə oyanış baş verib. Hesab edək ki, qırıntıların kəskin şəkildə azalıb. Meşə ekinlərinə çoxlu rəvac verilir. Çoxlu, mən deyərdim, bu il bəlkə 100-150 hektar Quba rayon ərazisində yeni meşələr salınıb. Yəni bu meşələrin salınması, yeni meşələrin əkilməsi məhz bu baş verən proseslərin, bu torpaq sürüşmələrinin birinin qarşısını alan kimi bir şeydir. Amma bir də var ki, torpağın sürüşməsini gətirib tək meşədə ağacın kəsilməsinə, o ağacın məhv olmasına bağlamaq mümkün başqa olmaz. Bunun başqa amillər də ətraf mühitdə baş verən proseslər, məsəl üçün, güclü yağışlar, başqa təbii proseslər də həmin torpaq sürüşmələrini gətirib çıxara bilən amillərdəndir. Bundan başqa, mən yaşlılıq deyəndə Sabir müəllim buyurdu ki, mən ətraf meşələrin qırılması. Meşələrin qırılması deyil, əsasən yaşlılıqlar var, o kənd ətrafı, məsəl üçün, müəyyən meşə zolaqları var. Elə yerlər var ki, onlar artıq meşə təsərrüfat tərəfindən həmin ərazilər nəzarət altında deyil. Onlar sadəcə olaraq bələdiyyə torpaqları kimi, dövlət mülkiyyətində olan torpaq sahibi. Bax, onlara mən deyərdim, başsız qalan, bu günlərdə hələ bir misal da göstərə bilərəm. Üçgün kəndindən yuxarı, belə bir kənd yer var orada. Həmin ərazi görsəyin, baxımsızlığına, nədənsə əhali tərəfindən həmin ərazilər zəbt olunub. Və o ərazilər artıq üzərlənkiləşdi, orada olan bitki örtüyü zədə tədricən sıradan çıxarılır. Və orada həmin ərazilərin bir növ torpaq sürüşməsində meyil olan ərazilərdir. Bax, belə kimi yerlər. Yəni, bu fəsadlar ola bilər, gələcək? Ola bilər, bəli, ola bilər, gözlənilir, bəlkə də baş verir, proses orada gedir. Çünki buradan təcrübə olaraq həmin ərazilərdə də yaşıllıqların salınması. Mən bu məsələnin əlaqədə Quba Meşə Mühafizə Bərpa Müəssisəsinin rəhbərliyinə bildirmişəm fikrimi ki, ərazidə orada Dövlət Meşə Fondunun ərazisinə yaxın olan ərazilərdir. O bələdiyyə də müqavilə qaydasında həmin ərazilərdə dövlət hesabına, dövlət vəsaiti hesabına həmin yaşıllıqların, meşələrin salınması, təminin olunması nəzərə alınsa. Bu da müsbət mənim fikrimi qarşıladı və bildirdi ki, növbəti payız ayında hansı ki ağac əkmə kampaniyasında həmin ərazilərdə ağac əkmə halları olacaq, oralar
meşeleşir, meşə salınacaq. Ağacı əkmək, belki onu bəsləməkdən daha asan deyil. Yəni, bu əkilən ağaclarla bağlı mən istərdim. Onlara kim qulluq edir? Yox, qulluq bilirsin necədir. Meşə əkinlərində o ağacı əkmək, orada sadəcə onlara ağaca toxunmaq lazım deyil. Bildiyimiz kimi, Quba meşələri təbii meşələrdir. Özün-özün bərpa edən meşələrdir. Ora hansısa insan amilinin faktorunu ona gəlsin, qulluq eləsə, ona hansısa sulasın, ya o dibin yumuşalsın, bunlara ehtiyac yoxdur. Sadəcə təbiət özü həmin meşələri yaradır. Sadəcə orada həmin ağaclara toxunmamaq, yəni onu malqara yedizdirməmək, malqaradan toxunmamaq, onu sındırmamaq, buna ehtiyac, bunlar olmasa, hesabla ki, ektiyin ağaclarının müəyyən hissəsi, 50-60%-dən çox hissəsi bitiş verir, gələcəkdə normal bir ağaclar olur. Yəni, Emla mən, söhbətdən yəni, belə bir məqama gəlib çatırıq. Yəni, insanlar özləri maraqlı olmalıdırlar. Yəni, müəyyən məqsədləri güdüb, yəni, gəlir əldə etmə məqsədi güdüb, müəyyən vaxta gəlir əldə edə bilər. Amma sonra həmin daha böyük fəsadlar gətirib çıxara bilər. Necə ki, yəni bu artıq bugün görürük. Yəni mən insanların dediklərindən belə çıxır ki, insanlar müəyyən vaxt yaşıllığa məhv etmişlər ki, indi həmin yaşıllığa məhv olması özlərinin, kəndlərinin, evlərinin uçulmasına gətirib çıxarır. Nə qədər maraqlı olmalıdır insanlar? Nə etməlidir? Vətəndaşlar, yəni bizim hökumət, qeyri-hökumət təşkilatları nə etməlidirlər ki, bəlkə maarifləndirmə azdır? Necə hesab edirsiniz? Yox, mən belə hesab eləmirəm. Ümumiyyətlə bizdə insanlarımız çoxsa görürsün ki, ali təhsilli, orta təhsilli, məktəblərdə bu təlim-tərbiyə işləri daim gedir. Sadəcə olaraq bizim insanlarımızda biraz fərdiyyətçilik belə deyək çoxdur. Fərdi maraqlar bizdə ictimai maraqları bir çox hallarda üstələyir. Yəni biz hər hansı bir ərazini dərhal zəbt edib orada nə isə tikmək və yaxud da ki, təbiətin ən gözəl yerində özümüzə ev tikmək, ağacın ən yaxşı güllü budağını sındırmaq və yaxud da harada bir qızıl gül varsa mütləq onu kəsmək, öz əlimizə gəzdirmək. Bu fərdi maraqlar bizdə. Mən bundan əvvəl bir yerdə müşahidə edirdim. Məsəl üçün o Bakı şəhərində sözümüzü yeni güllər əkiblər. Görürsən ki, cavan-cavan uşaqlar da o gülü parkda olması yox, öz əlində tutmasını xoşlayır. Gedib o parkdan o gülü və yaxud da görürsən ki, uşaqdır parkda oynayır, heç kim onu demir ki, o yaşlılığı tapdalamaq olmaz. O istəyir ki, uşağa gedib mütləq o yaşlılığı tapdalasın. Yəni, bu baxımdan insanlar öz fərdi maraqlarını ödəmək üçün ictimai maraqlara daim qurban verirlər. Mən yaxşı xahiş edərdim, başa düşərəkdən bunu edirlər. Yəni, bir var ki, o maarifləndirmədən yox, bilərəkdən bunu edirlər. Biz xahiş edərdik vətəndaşlardan ki, o təbiətin ən gözəl yeri hamımızındır. O ağacdakı gül açmış budaq hamımızındır. O parkdakı güldə yaşılıq bizim hamımızındır. Biz ondan hamımız faydalanmalıdır, birlikdə faydalanmalıdır. Yəni onları məhv eləməyə ehtiyac yoxdur. Və yaxud da ki, örüş yerləri götürsək və ya da çayları götürsək, bizim bu çaylarımıza baxanda bu günləri o çaylar hansı ki biz mahlarımızda, nağıllarımızda vəsf eləmişdik, bu günlər onlar hansı haldadır? Və yaxud da ki, bizim o gözəl-gözəl yaylaqlarımız hansı haldadır? Və yaxud da turizm, turistlər gəlirlər, istirahat edirlər, çox yaxşı, biz bunu sevirik və yaxud da ki, dəstəkləyirik. İstirahat edirlər, o tulantıları götürür bir paketə, onları özlərini götürüb müəyyən bir zibiliyə ata bilərlər. Yəni, görürsünüz ki, elə orada təbiətdə atıb, təbiət bunun hamısı güc çatmır bunu həlləməyə. Çaylar niyə daşır? Çünki orada o bərk tulantılar orada idarə olunmur, çay onları həzm edə bilmir və onlar çayların şişməsinə, çayların daşmasına gətirib çıxardır. Yəni, problemlər çoxdur. Mən problemlərdə istəyəm, insanlar özləri, özləri əksər hallarda yaradırlar. Sevil xanım, ümumiyyətlə, bax bu ağac əkmək kampaniyası dedik və ya sizin bu layihə çərçivəsində həyata keçirilən tədbirlər bundan sonra davam edəcəkmi, hansı ərazidə davam etdirilməsi nəzərdə tutulub? Belə bir planda bir şey varmı? Yəni, layihə çərçivəsində nə vaxt başa çatıb? Layihə bizdə pilot layihədir, balaca bir layihədir. Bu layihə başa çatmaq üzrədir artıq. Bizim bu layihə çərçivəsində 13-də bizim bir konfransımız var. Bu konfransda hökumət nümayəndələri, bələdiyyələr, icma nümayəndələri iştirak eləyəcəklər. Ekologiya Nazirliyindən nümayəndələr olacaq burada. ATƏT-in nümayəndələri iştirakı ilə böyük bir konferans keçiriləcək və bu konferansda bu ictimaiyyətlə hökumət orqanları arasında əlaqənin yaradılması, bu iqlim dəyişikliyinin fəsadlarının aradan qaldırılması barəsində fikirlər yəni, toplanacaq və müəyyən nəticəyə gəlinəcək. Mən istərdim, Sabir müəllim indi bizə ümumi məlumat versin. Ümumiyyətlə, biz Quba rayonunda kəndlər ki var, hazır sürüşmə zonasındadır. Artıq bu statistika aparılıb, yəqin nə qədər insanlar ziyan çəkib, hansı kəndlərdə əsasən daha çox məruz qalan sürüşməyə? Ən yüksək səviyyədə bu günləri sürüşməyə məruz qalan hissə Qubanın Güləzi kəndidir. 10 hektardan artıq bir sahə harca sürüşüb, orada evlərin uçulması
uçub, evlər uçub, yəni dağılma vəziyyətinə həddinə gəlib çatmış evlər mövcuddur. Quba rayon icra hakimiyyəti tərəfindən bu barədə tədbirlər var. Onların aşağı ərazilərə köçürülməsi haqqında sərəncam qəbul olunub. Sözsüz ki, ziyan çəkmiş tərəfə dövlət səviyyəsində də yardımlar olunacaqdır, köçürüləcəklər. Bu günləri burada qeyd olunan məsələlər qlobal xarakter daşıyır. Siz bayaq bir sual verdiniz ki, meşə olmayan yerlərdə də sürüşmə baş verir. Təbii ki, bu son illərdə dünya miqyasında qlobal şəkildə baş verən bütün ekoloji problemlər ki, hər yerdə mövcuddur. O cümlədən bizim payımıza da bir qədər düşüb ondan. Təbiidir, sözsüz, kimlərinsə tərəfindən yaradılma var, amma borcumuz dövlət orqanı olaraq istər ictimai təşkilat, istər qeyri-hökumət təşkilatları bunların qarşısını almaqdır. Sabir müəllim, ancaq bax məndə elə bir təəssürat var ki, biz daha qarşısını almaqdan çox nəticələrini aradan qaldırırıq. Çünki biz sürüşmə zonasında sürüşmə baş verdikdən sonra müəyyən evlərin köçürülməsi, insanların köçürülməsi, həmin ağacların əkilməsi barəsində danışırıq. Amma bugün hansısa İşlər görülürmü ki, sürüşmə ehtimalı olan kəndlər müəyyənləşdirilibmi, ərazilər müəyyənləşdirilibmi? Var mı belə bir statistika? Son vaxtlar o haqda bizdə yəni planlı şəkildə, məqsədli şəkildə işlər aparılır, müəyyənləşir onlar. Onların qarşısının alınması üçün də bütün tədbirlərin həyata keçirilməsi üçün də kompleks şəkildə işlər aparılır. Ekologiya Təbii Sərvətlər Nazirliyinin əməkdaşları olublar bu ərazilərdə, onların uçotun aparılmasını təmin ediblər. Gələcəkdə proqram şəkildə yəqin ki, yaxın vaxtlarda bunlar elan olunacaqdır. Aydındır. Yusif müəllim, bax bir hadisə baş verdikdən sonra onun nəticələrini aradan qaldırmaq çox çətindir. Yəni ondansa asandır ki, əvvəlcədən hadisə müəyyənləşdirmək ki, belə bir hadisə ehtimalı var. Siz nə qədər real sayırsınız? Yəni sürüşmələrin, bu torpaq sürüşmələrinin baş verəcəyi ərazilərdə müəyyənləşdirmək mümkündürmü ümumiyyətlə? Bilmək olar mı ki, hansı ərazilər? Bunu? Həmin ərazidə yaşayan insanları maarifləndirmək lazımdır. Onları insanlara anlatmaq lazımdır ki, bura sizin daimi yaşayış yerinizdir, evinizdir. Vaxt ola bilər ki, bu torpaqlar sürüşə bilərsiniz, məcburiyyət qarşısında öz yurd yuvanızı tərk edə bilərsiniz. Bu baxımdan həmin insanlar həmin ərazidə müəyyən torpaqların suvarılmasında diqqətli olmalıdırlar. Torpaq qazıntı işlərinin aparılmasında yəni diqqətli olmalıdırlar və ətrafda yaşıllıq örtüyünü bərpa etməlidirlər. Kül bitkiləri, ağac bitkiləri və bu kimi ağacları əkimizdir. Bunlar bir növ həmin o prosesin qarşısını alan amillərdən biri olur. Qabaqlayıcı tədbir kimi. Mən inanmıram ki, Azərbaycanda elə bir ekoloji problem olsun ki, biz onu həll edə bilmək. Azərbaycandakı bu ekoloji problemlər insanlar tərəfindən bu günləri həll oluna bilən problemlər. Yəni biz bircə səylə göstərməklə bunu həll edə bilərik. Sadəcə olaraq bu təbiətin müdaxiləni biraz azaltmaq lazımdır, mən belə düşünürəm. Sevil xanım, necə alındı mı bir yerdə işləmək? Məsələn, bax müəyyən təşkilatlarla bu layihə çərçivəsində iş qurduz və layihəni həyata keçirdiniz. Biz bir yerdə işləməyi bacarırıq, yəni bu həyata keçirə bildiyi prosesi? Mən elə gəlir ki, alınır. Bunun üçün səylər lazımdır, istəmək lazımdır. Ürəkdən istənilən arzu yerinə yetir məncə. Mən qonaqlarımızın hər birinə təşəkkür edirəm ki, bu vaxt ərzində maraqlı bir müzakirə apardıq və son nəticə olaraq onu demək istəyirəm ki, yəni təbiətin qorunması üçün, sürüşmələrin müəyyən mənada qarşısının alınması üçün hamı əl-ələ verib birgə mübarizə aparmalıdır, birgə iş görməlidir və apardığınız bu işdə sizə təşəkkürümü bildirirəm və sizə uğurlar arzulayıram.